Həftə sonu planlarımız pozula bilər. Koronavirusun yeni ştammının yayılmağının səbəbi vaksin vurdurmayanlardır. Bunu Amerika alimləri deyir. COVID-in yeni variantının yaranmağı ilə bağlı narahatlıq artmaqdadır. Mövcud koronavirus peyvəndinin JN.1 adlandırılan yeni ştamma qarşı təsirli olmağına baxmayaraq, yoluxma sayı çoxalır. Alimlər bu artımı kifayət qədər Amerika Birləşmiş Ştatları vətəndaşının vaksin vurdurmaması ilə əlaqələndirir. Ölkəmizdə bu ştamma yoluxma halı qeydə alınmayıb. Koronavirusa yoluxanların 20%-ndə xəstəliyin uzunmüddətli forması var ki Bu da uzun COVID adlanır. Xəstələrin 20-30%ində xəstəlik dərhal keçmir, kifayət qədər uzun müddət davam edir. Simptomlara yorğunluq, öskürək, müxtəlif nevroloji pozulmalar aiddir. Xəstələrin yalnız 2%ində uzun müddət davam edən COVID-in ağır halları olub. Alimlər adi tənəffüs xəstəliklərindən sonra da oxşar hal müşahidə olunduğunu qeyd edir.